Azərbaycan Respublikası hökuməti ilə Tacikistan Respublikası hökuməti arasında yer quruluşu, torpaq münasibətləri, kadastr, qiadeziya, kartoqrafiya, yerin məsafədən zondlanması və coğrafi informasiya sistemləri sahələrində əməkdaşlıq haqqında sazişi Azərbaycanın iqtisadiyyat naziri Mikayil Cabbarov və Tacikistanın xarici işlər naziri Sirojiddin Muhiddin imzaladılar. Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi ilə Tacikistan Respublikasının Daxili İşlər Nazirliyi arasında əməkdaşlıq haqqında sazişi Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və Tacikistanın Daxili İşlər Naziri Ramazon Rəhimzoda imzaladılar. Azərbaycan Respublikasının Dövlət Gömrük Komitəsi ilə Tacikistan Respublikası hökuməti yanında Gömrük Xidməti arasında Azərbaycan Respublikası və Tacikistan Respublikası arasında keçirilən mal və nəqliyyat vasitələri barədə ilkin məlumat mübadiləsinin təşkili haqqında protokolu Azərbaycanın Tacikistandakı səfiri Əli Mirzamin Əskərov və Tacikistan hökuməti yanında Gömrük Xidmətinin rəisi Xurşet Karimzoda imzaladılar. Azərbaycan Respublikasının Maliyyə Monitorinqi Xidməti ilə Tacikistan Milli Bankı yanında Maliyyə Monitorinqi Departamentı arasında cinayət yolu ilə əldə edilmiş əmlakın leqallaşdırılması, əlaqəli əsas predikativ cinayətlər və terrorçuluğun maliyyələşdirilməsi ilə bağlı maliyyə kəşfiyyat məlumatlarının mübadiləsi üzrə əməkdaşlığa dair anlaşma memorandumunu Azərbaycanın İqtisadiyyat Naziri Mikayil Cabbarov və Tacikistan Milli Bankının sədri Hokim Holiqzoda imzaladılar. 2025-ci ilədək Azərbaycan Respublikası hökuməti ilə Tacikistan Respublikası hökuməti arasında iqtisadi əməkdaşlıq üzrə tədbirlər planını Azərbaycanın İqtisadiyyat naziri Mikayil Cabbarov və Tacikistanın İqtisadi İnkişaf və Ticarət naziri Zafqi Zatgizoda imzaladılar. Azərbaycan Respublikasının Kənd Təsərrüfatı Nazirliyi ilə Tacikistan Respublikasının Kənd Təsərrüfatı Nazirliyi arasında 2023-2024-cü illər üzrə kənd təsərrüfatı sahəsində əməkdaşlığın gücləndirilməsinə dair yol xəritəsini Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və Tacikistanın Kənd Təsərrüfatı Naziri Qurban Hakimzoda imzaladılar. Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi ilə Tacikistan Respublikasının Xarici İşlər Nazirliyi arasında 2023-2024-cü illər üzrə əməkdaşlıq proqramını Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və Tacikistanın Xarici İşlər Naziri Sirojiddin Muhiddin imzaladılar. Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi ilə Tacikistan Respublikasının Mədəniyyət Nazirliyi arasında mədəniyyət sahəsində 2023-2024-cü illər üzrə əməkdaşlıq haqqında anlaşma memorandumunu Azərbaycanın Mədəniyyət Nazirinin birinci müavini, nazir vəzifəsini icra edən Adil Kərimli və Tacikistanın Mədəniyyət Naziri Zulfiya Davlatzoda imzaladılar. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə Tacikistan Respublikasının İnvestisiyalar və Dövlət Əmlakının İdarə olunması üzrə Dövlət Komitəsi arasında investisiyalar, startapların təşviqi və sahibkarluq sahəsində anlaşma memorandumunu Azərbaycanın İqtisadiyyat Naziri Mikail Qəbbarov və Tacikistanın İnvestisiyalar və Dövlət Əmlakının İdarə edilməsi üzrə Dövlət Komitəsinin sədri Sadiy Kodirzoda imzaladılar. Azərbaycan Respublikasının Dövlət Turizm Agentliyi ilə Tacikistan Respublikasının hökuməti yanında Turizmin inkişafı üzrə komitə arasında turizm sahəsində əməkdaşlıq haqqında anlaşma memorandumunu Azərbaycanın Tacikistandakı səfiri Əli Mirzamin Əskərov və Tacikistan hökuməti yanında Turizmin inkişafı üzrə komitənin sədri Kəmoliddin Müminzod imzaladılar. Azərbaycan Respublikasının Mərkəzi Bankı və Tacikistan Milli Bankı arasında əməkdaşlığa dair anlaşma memorandumunu Azərbaycan Mərkəzi Bankının sədri Taleh Qazımov və Tacikistan Milli Bankının sədri Hokim Holiqzoda imzaladılar. Azərbaycan Respublikası İxracın və İnvestisiyaların Təşviqi Agentliyi Azprom ilə Tacikistan Respublikasının İnvestisiyalar və Dövlət Əmlakının İdarə Olunması üzrə Dövlət Komitəsi yanında Tacrinvest Dövlət Unitar Müəssisəsi arasında anlaşma memorandumunu Azərbaycanın İqtisadiyyat Naziri Mikayil Cabbarov və Tacikistanın İnvestisiyalar və Dövlət Əmlakının İdarə Olunması üzrə Dövlət Komitəsinin sədri Sadii Kodirzoda imzaladılar. Azərbaycan Respublikasının Şuşa şəhəri ilə Tacikistan Respublikasının İsfora şəhəri arasında qardaşlaşma əlaqələrinin qurulması haqqında protokolu Azərbaycan prezidentinin Şuşa rayonu üzrə xüsusi nümayəndəsi Aydın Kərimov və Tacikistanın İsfora şəhərinin rəhbəri Baxoddin Baxodurzadə imzaladılar. Azərbaycan Respublikasının Kiçik və Orta Biznesin İnkişafı Agentliyi ilə Tacikistan Respublikasının Ticarət və Sənaye Palatası arasında anlaşma memorandumunu Azərbaycanın Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov və Tacikistanın Ticarət və Sənaye Palatasının sədri Camşed Cumaxonzoda imzaladılar.